Sumqayıtda dənizdə batan şəxsin meydi tapılıb. Bu barədə Muğan TV-yə Fövqəladə Hallar Nazirinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, avqustun 11-də Sumqayıt şəhəri yaxınlığında dənizdə batan bir nəfərin axtarışları başa çatıb. Batan şəxsin meydi kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrup tərəfindən tapılaraq çıxarılıb və aidiyyatı üzrə təhvil verilib. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.